Salam əziz dostlar. Dünəndən bəri bir neçə yorum oxumuşam və bir toplum belə deyək, bir qrup yığışıb orada güya ki, dəstək dururlar və deyirlər ki, bu hər şey paxıllıqdan irəli gələn bir şeydir. Tamam. Əgər bu paxıllıqdan irəli gələn bir şeydirsə, onda gəlin bir neçə video izləyək. Buyurun. Bəzi xanımlar başlayıblar köbut-köbut hərəkətlər eləmək, kişi hərəkətləri eləmək, uşaqları örgədirlər dərnəklərdə, balaca uşaqlar kişi hərəkətlə səhniyə çıxırlar, Azərbaycanı təmsil edirlər. Mənim üçün çox böyük bir bu ağrıdır. Çox maraqlıdır. Yəqin ki, bu boyda xalq artisti Tarana Muradova da sizi tənqid etdi və bu deməkdir ki, o da sizə paxıllıq edir. Çox maraqlıdır. Və həmən bu verilişdə mən qonaq qismində oturmuşdum. Sizi də dəvət etmişdilər, amma siz gəlmədiniz. Nə isə, keçək digər videomuza. Biz bunu qınaq mənbəyinə çevirməliyik ki, amma sənətə əl vurmuyor. İndi bu cavan oğlan deyir ki, peşəkar müəllimin yanından bu cavan oğlanın rəqsə aidiyyəti olmayan, təhsili olmayan, rəqqas adını daşımayan bir insanın o özü üçün rəqs eləyir. O bizim qardaşımızdır, çox gözəl, bizim vətəndaşımızdır. Amma onun müəllim hüququnu ona heç kim verə bilməz, çünki müəllim başqa bir sənətdir. Çox maraqlıdır, Rüfət müəllim də sizi tənqid etdi və dedi ki, biz bunu qınaq mənbəyinə çevirməliyik. Yəqin ki, o da sizə paxıllıq edir. Çox qəribədir və maraqlıdır. Rüfət müəllim bu videolarda, daha doğrusu isə bu verilişdə çox məqamlara toxundu. Sadəcə veriliş 41 saata yaxın olduğu üçün mən burada paylaşa bilmirəm. Amma orada kim istəsə YouTube-da tapa bilər. Belə. Hə, burada bəlli oldu ki, bu paxıllıqdan irəli gələn bir şey deyil. Bu tam bir ayrı mövzudur. Keçək digər mövzuya. Bu rəqqaslar deyirlər ki, biz milli rəqsləri təbliğ etmirik. Yaxşı, bunu bildik, amma siz Azərbaycanı təmsil edirsiniz. Bəs bu necə olsun? Gəlin YouTube-da yazaq, ingilis dilində yazaq. Erməni rəqsi və Azərbaycan rəqsi görəyin açıq. Başlayaq ermənilərdən. Aha. Və burada biz nə görürük? Şalaxo rəqsi var, uzun dərə rəqsi var və s. milli rəqslərimiz var. Bizim rəqslərimiz, onların yox. İndi gəlin yazaq Azərbaycan rəqsi. Aha, burada biz nə görürük? Ləzginka var və mənşəyi bilinməyən rəqs var, mənşəyi bilinməyən rəqs var, arada bir dənə Azərbaycan xalq rəqsi olar olmaz və yenə də mənşəyi bilinməyən rəqs. Siz də yazın, məsəl sizdə nə idi? Vəfalı, düzdür. Yazın, vəfalı küçə rəqsi. Qutardı getdi, bayraq qoymaq lazım deyil, Azərbaycan bayrağı ora qoymaq lazım deyil. Türklərin bayrağını ora qoymaq lazım deyil. Videoda yazırsınız ki, Azərbaycan, Türk birdilər və Özbək mahnısını ifadə edirsiniz. Özbək mahnısı bir kənara. Yəni Özbəklərinin özündə elə rəqs yoxdur. Bu artıq təbliğatdır, bu artıq təmsil etmək deməkdir. Və bəzi cahillər başa düşmür ki, mənim deməyim o deyil ki, məhz sən, yəni siz milli rəqsi ifadə etməlisiniz, yəni hind rəqsi ifa etməlisən. Siz bu rəqsi, mənşəyi bilinməyən rəqsləri ifa edirsiniz. Paylaşanda da yazırsınız ki, Azərbaycan, nə bilim, Azərbaycan bayrağı yanında da Türk bayrağı, qardaşıq, filan, beş məkan və digərləri görəndə bunu artıq elə bilir ki, bu Azərbaycan rəqsidir. Bu artıq təbliğ etmək deməkdir, bu artıq siz Azərbaycanı təmsil edirsiniz. Təəssüflər ki, siz Azərbaycanı düzgün formada təmsil etmirsiniz. Azərbaycan mədəniyyətində küçə rəqsi deyilən bir şey yoxdur. Mən özüm də hip-hopdur, Bollywood, digər afrodans, digər janrlara müraciət edirəm və rəqs edirəm. Amma mən demirəm ki, bu Azərbaycan rəqsidir və orada yazmıram Azərbaycan, bayraq qoymuram. Və sonda mənim sözüm bu insanlara yox, məhz valideynlərə olacaq ki, öz övladlarınızı düzgün yönəldin, düzgün tərbiyə verin. Çünki gələcəkdə səhv seçim
böyük bir fəsad törədə bilər. Bu qədər.